Biznesin esas hədəfinədir. Təbii ki, bu non-commercial, yəni qeyri-kommersiya təşkilatları işçisi olmaqla əsas hədəf maliyyə, pul əldə etməkdir. Yəni fəaliyyətin. Bu səbəbdən maliyyə çox önəmlidir. Həmin onun hesablamasını aparmaq, onları vaxtaşırı hesabatlarını vermək, dövlətə hesabatlarını vermək. Bu hesabatlar olmasa, hər hansı bir biznesin və yaxud da təşkilatın, şirkətin mövcudiyyəti nəzərdə alına bilməz, yəni təsəvvür oluna bilməz. İş həyatım ilk olaraq hər səhər gəldiyimdə birincisi to-do listimin nə etməli olacağımın siyahısını tutmaqdan başlayır. Yəni o listi açıb baxmadan heç bir işimə başlaya bilmərəm. Birinci həftədə isə ümumi heyətin iclası ilə başlaya bilər. İclas eləmək lazımdır ki, mövcud vəziyyəti biləsən və əldə olan tapşırıqları to-do listindən əsasən aralarında bölüşdürəsən. Təbii ki, tapşırıqlarla bölüşdürüləndə onların təcrübəsinə uyğun olaraq onlar arasında bölüşdürülür. Artıq gün ərzində bu proseslərdən sonra icraya özümdə başlayıram. Bəzi şeyləri təbii ki, özüm etməliyəm. Bəzi işlər birbaşa işçilər tərəfindən həll olunur. Bu ixtisasda olanda burada analitik düşünmə, analiz etmə qabiliyyəti, texniki biliklər olmalıdır, mühasibatlıq bilikləri, müəyyən ERP proqramlarda işləmə bacarıqları, məsəl üçün hal-hazırda bu SAP proqramı var, Navision proqramı var, ən çox istifadə olunan 1C proqramı var. Bu proqramlarda işləmək bacarığı, Excel-i gözəl bilmək bacarığı, maliyyəçi olaraq Excel-i hər bir maliyyəçi yaxşı bilməlidir. Təbii ki, Excel-i bilmədən maliyyəçi olma ehtimalı çətindir. Bu proqramları gözəl bilməlidir. Diqqəti çox olmalıdır. Çünki edəcəyiniz hər bir addım, hər hansı bir sıfırın bir hökmü var. Yəni adi həyatda bir sıfır önəm daşımaya bilər, amma orada bir sıfırın yanlış getməsi artıq böyük bir önəm daşıyır. Yəni 10 mindən 100 minin böyük bir fərqi var. 10 dəfə fərq deməkdir bu. Yəni bu qədər dəqiqlik istəyir. Əgər bu keyfiyyətlər artıq özünüzdə görürsünüzsə və bu sahəyə meyillisinizsə, mən deyərdim go ahead. Yəni buyurun, davam edin. Xeyirli uğurlu olsun.